Paytaxtda oğurluq hadisəsi baş verib. Oğru Sabunçu rayonunun ərazisində yerləşən avtomobillərə qənimkəslib. Naməlum şəxs nasaz vəziyyətdə olan Volkswagen markalı avtomobili evokatora mindirərək oğurlayıb. Səhər səhər maşınmağarəb yaxınlaşanda görürəm ki, maşınının sol gücbsi yoxdur. Biz də burada Nərmin Market var, onun görürsüz də burada həyətdə kameraları zadı var. Mən getdim orda kamerada baxdım ki, Səhər Riyad adələrin də qonşu da ordadı ki, onun da maşınını həyətdən aparıblar. Orxan Murtuzov artıq bir neçə gündür ki, maşının sol güzgüsü yoxa çıxıb deyə onu idarə edə bilmir. Naməlum şəxslər tərəfindən güzgü oğurlanıb. Hadisə Bakıxanov qəsəbəsində baş verib. Bu hal ərazidə ilk dəfə deyil ki, baş verir. Eyni məhəllədə artıq bir neçə dəfədir ki, eyni cür hadisə təkrarlanır. Belə ki, maşın oğruları bu dəfə günün süp çahında bir nəfərin maşının güzgüsünü, digərinin isə evakuatorla maşınını oğurlayıblar. Oğrun nə istər, qaranlıq gecə deyiblər. Amma bu oğrular səhər 7 radələrində evakuatorla maşın belə oğurlayıblar. Təxminən 1 ay öncə isə başqa bir şəxsin maşınının akkumulyatoru və digər hissələri oğurlanıb. Görünür oğrular peşekardı. İstədim xodduyım maşını, gördüm maşın xodu düşmədi. Gördüm ki, kaput açıq vəziyyətdədir. Sonra açdım kaputu, gördüm ki, akkumulyatorla dinamo yoxdur üstündə. Kamera baxmışam, kamerada görsənir necə gəliblər. Necə aparıblar? Yəni Priora markalı maşınla, ağ rəngdə. Ə, gəliblər, 4 nəfər idilər, deyəsən. Gəldilər, kapotu açdılar, görsənir necə açırlar, necə aparırlar. Məsələ ilə bağlı Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsindən bildirildi ki, hazırda faktla bağlı araşdırmalara başlanıb. Nasaz vəziyyətdə olan Volkswagen markalı avtomobili oğurlamaqda şübhəli bilinən Füzuli rayon sakini saxlanılıb.